biri bir şeydən qorxursa, demək onun məhəbbəti var, istəmir o onun əlindən çıxsın. Bağlandığı şey insanın əlindən çıxır deyə qorxusu var insanın. Quranın da məntiqinə baxın. Quran buyurur, insan Allaha bağlansa, Allahdan başqa heç nə, mal, mülk, dünya, övlad, olan hamısını qoy. Allaha bağlansa, get-gedə Quran buyurur, Allah da başlayacaq onu sevməyə. Yuhibbuhum yuhibbunə. Allah buyurur, bəziləri gəlib bir yerə çatıblar. Allah onları sevir, onlar da Allaha sevir. Qarşılıqlı sevgi, məhəbbət var ortada. Onlar Allahı çox istəyirlər. Allah deyir, mən də onları çox istəyirəm. Amma yolu budur ki, Allahdan qorxasan, Allahdan başqa heç nədən qorxma. Möminləri vəsf eləyəndə necə vəsf eləyir Allah Quranda? Bir neçə cür vəsflər var da, bir də nədir? Deyir, onlar üçün heç bir qorxu yoxdur. Onlar üçün heç bir qəm-qüssə, hüzün, narahatçılıq bunlar yoxdur. Niyə? Çünki o Allaha bağlıdır. Allah demək istəyir, onun qorxusu var, Allahı itirmək qorxusu var. Bu başqa şeydir. Allahdan başqa əlindən nə çıxsa qorxusu yoxdur, narahatdır. Nə çıxır çıxsın. İbrahimə 80 ildən sonra bir dənə övlad verir. Onu da deyir, götürəcəksən, Hacərlə aparacaqsan, bir dənə səhrada qoyub çıxıb gedəcəksən. Qorxusu, narahatçılığı var, yox, zərrə qədər. 80 yaşında çatıb o məqama, xeyr, 16 yaşından. O odun içinə ki, İbrahimə atırdılar, da bilirsiniz o hadisəni. Onda İbrahimin 16 yaşı var idi. 16 yaşlı bir cavan, gör nə boy da imtihandan çıxır. 16 yaşlı bir cavan mələyə deyir ki, mənlə Allahın arasına girmə. Allah görür, o bilər, mən bilərəm. Mələyi rədd eləmək, mələyi qırağa qoymaq hünər istəyir. Deyirsən ki, mənlə Allahın arasına girmə. Niyə? Niyə qorxmur, niyə narahatdır? Çünki Allaha bağlıdır. Bilir, bu işi görmək onu Allahdan uzaqlaşdırmayacaq. Ölsə də biraz da yaxınlaşacaq. Ona görə narahatçılığı yox. Ona görə Allah deyir, möminlər belədir, Quranda belə vəsf eləyir. Deyirlər üçün heç bir qəm-qüssə, heç bir qorxu yoxdur. Onu nə ilə qorxuzacaqsan? O bir dənə şeydən qorxur. O işi görər, o əməli görər, o günahı eləyər, birdən o günahla Allahdan uzaqlaşar. Ondan başqa onun qorxusu yoxdur. Allaha verdiyin qəlbini. İnsanın qəlbini Allah özü qoruyur. Allah ki, qəlbini qoruyur, işlər sənin üçün çox asan olur. Çox rahatlaşır. İmtihanlardan çıxmaq sənin üçün çox rahat olur. Görürsən, bizdə olur da belə şeylər çox olur. Görürsən, yaxınlaşırlar, sual verirlər ki, məsəl üçün, dəstəmazda şəkkə düşmüşəm, nə bilim, başqa hökmlərdə şəkkə düşmüşəm. Həm namazın rükətlərində şəkkə düşür, insanda olur. Bəziləri də çox şəkk eləyəndə, elə hər gün şəkkə düşüb, hər dəstəmazında şəkkdədir. Heç bir dəfə mən indiyə qədər görmədim, biri gəlsin desin ki, mən xumusda şəkkə düşmüşəm. Şəkkə düşmüşəm, istəyən bir dənə çıxardım da, rahatlaşım. Onda heç hamı yəqindədir onda. Çünki məhəbbəti var ona, onu iki dəfə çıxarmaq ağırdır. Dəstəmaz pulsuz, 10 dəfə dağılsan, eyb yoxdur, bir şey ziyanı öləməzsən. Görürsən, biz baxmalıyıq, nəyə məhəbbətimiz var içimizdə? Nəyi itirməkdən qorxuruq? Bax, o qorxu var, o mühümdür. Mən nəyi itirsəm qorxuram, nəyi itirsəm narahat oluram. Nəyə bağlanmışam, onda üzə çıxır. Bağlantım. Bax, namaz qılmaqla, oruç tutmaqla, həccə getməklə, bunlarla üzə çıxmır. O bağlantı nəyi itirəndə narahat oluram? Bax, narahatçılığında tanıya bilərsən özümü. Tanıya bilərim mən özümü ki, mən nəyə bağlanmışam? O iki dənə dost bir yerə gedirdilər qədim zamanda. Gəldilər bir yerdə, istədilər dayanaq, biraz istirahat eləyək, yemək yiyək, sonra davam eləyərik.
Biri dedi ki, sən onda get bazara bazarlıq elə gətir, mən də ona qədər burada hazırlıqlar görüm. Getdi, biraz uzaq imiş. Getdi bazara, tək qaldı, bir xanım gəldi, yaxınlaşdı buna, buna başladı günah təklif eləməyə. Onda insanın qorxusu, narahatçılıq üzə çıxır. Heç kim görmür səni, boş yer, elə sən də kimsə bilməyəcək. Cəmiyyət arasında günahdan çəkinmək asandır ya. Niyə? Çünki sən tanıda hacısan, kərbəlaysan, möminsən, məcidə gələnsən, Quran oxuyansan, eləyərəm birdən görərlər ha. Allah yada düşmür, amma birdən görərlər ki, məcidə gələn bu işlə məşğul olur. Biraz bundan görsən, buna görə çəkinir. Amma birdən bir yerə düşəsən ki, səni heç kəs tanımır. Onu da bilməzək, sən o günahı kimə görə tərk eləyirdin. Bu da rədd elədi o xanıma. Başladı ağlamağa, dostu qayıtdı. Gördü ki, bu hönkürtü ilə ağlayır. Dedi, nə olub? Danışdı hadisən ki, başıma belə bir iş gəldi. Danışdı, dostu da başladı ağlamağa. Dedi, yaxşı, sən niyə ağlayırsan? Sən ki, burada olmamısan da. Dedi, yox, mən öz halıma ağlayıram. Dedi, sən danışdın. Mən fikirləşdim, görəsən, ilahi, mən orada olsaydım necə, neyniyərdim? Mən onu ağlayıram. Mən ondan qorxuram. Mən o vəziyyətə düşsəydim, neyniyərdim, görəsən? Mən ona görə ağlayıram. Görəsən, bu qorxur. Bunun qorxusu dünyanı itirməyə görədir. Bunun qorxusu Allahı itirməyə görədir ki, birdən bunu eləyərəm, birdən buna məhrəmə baxaram, birdən bu qeybəti eləyərəm, Allah əlimdən çıxar. Sonra nə əldə eləyəcəksən? Onu itirdin, nə əldə eləyəcəksən? Bax, bu mühümdür. Bunu insan saxlaya bilməsə, bu qorxunu, şeytan yavaş-yavaş əməlləri alır insan əlindən. Bir-bir oğruyur aparır, bir-bir. İnanın Allaha, şeytan belə dövr, ha, gələ sənə deyə ki, 10 illik ibadətin hamısını ver mənə. Şeytan belə dövr. Şeytan bir sünəcədir. Gəlir sənə bir dənə deyir. Bir dənə, bir dənə. O bir, bizim böyük alimlərimizdən biri bir dənə gözəl misal deyir. Deyir, bir nəfər bazarda alma satır. Bir nəfər də oğrudur, istəyir bunun almalarını oğurasın. Gəl, yaxınlaşır, deyir ki, bunun kilosunu neçəyə verirsən? Məsəl üçün, deyir, bir qiymət, filan qiymət. Deyir, bəs, yaxşı, yarım kilosunu neçəyə? Deyir, məsəl, bu qədər. Yaxşı, bunun 5 dənəsini neçəyə verirsən, 3 dənəsini neçəyə verirsən? Bir-bir salır qiymətini. Axırda gəl, çıxır, deyir, yaxşı, bir dənəsini neçəyə verirsən? Deyir, şu, bir şeyin ki, məsəl üçün, kilosu bir matı, bunun bir dənəsi neçə olacaq? Heç nə, havayı götürə bar. Satmıram, bunun bir dənəsini nəyə satım? Deyəm də, mənə bir dənə ver də. Deyəm, götürə bar. Sabah gəlir, yenə həmin vəziyyət, gəlir çıxıraq da bir dənəsini deyə neçə verərsin? Deyəm, bir şey, bir dənəsinin bir qiyməti yoxdur. Deyəm də, bir dənə ver də mənə. Bir dənə, bir dənə apar. Deyir, üçüncü gün gələndə, deyir, sənə də mal satmıram. Çünki üçüncü gün başa düşdü ki, bir dənə aparır. Şeytan bizdən bir dənə aparır. Bir dənə bu sözü danışsan nə olacaq? Bir dənə danışsan nə olacaq? Bir dəfə indi bu naməhrəmə baxsan nə olacaq? Bizə demir ki, bir dəfəli elə bunu. Bizə deyib, bir dənə bunu elə də, bir dənəsini. Sabah gəlb, yenə bir dənə istəyəcək, ha. Gündə bir dənə istəyəcək, bir də baxacaqsan, heç nə qalmayıb. Şeytan belə yavaş-yavaş aparır. Hiss eləmirsən özün. O, deyir, hacılar həcdən qayıdırlarmış o vaxt. Gəlirlər yolda bir yerdə susduyurlar. Görürlər, bir çobandır, gəlb yaxınlaşırlar çobana, deyirlər, bu heyvanların südündən ver, içək. Deyir, axı, verə bilmərəm, mənim dövr. Yəsi, mən dövrəm. Deyir, yaxşı, onda verə bilməsən, sat, biz alaq. Heyvanın birini sat, mən alım. Alım onun südündən üçün. Deyir, mən sata da bilmərəm. Mənim olmayan şeyi sən necə satım?
bu hacı, bunun həccı deyəsən qəbul olubmuş. Bu hacı buna deyir ki, onda bunun birini sat bizə, biz alaxmın südün içə, yiyəsinə də deyərsən canavar apardı. Görürsən, bu Kəbədən qaydandı, o çoban da heç Kəbə görməyib, Məkkə görməyib, Həcərül-Əsvəd görməyib. Çoban qaydır ona deyir ki, axı sənə bunu sattım, pulun qoydum cibimə, bəs Allaha nə deyəcəm? Yaxşı, bunun yiyəsinə dedim ki, canavar aparıb, inandı. Bəs Allaha nə deyəcəm? Allaha da deyəcəm, canavar aparıb. Allah görmədi ki, nə baş verir. Bu kimdir? Bu adamdır ki, qorxur, Allahı itirməkdən qorxur. Bunun qorxusu var, amma fikirləşir ki, mən bunu sattım, qoydum cibimə, xəşlədim, qutardı da. 3 gün, 5 gün qutaracaq da bu pul. Bəs bunu götürüb cibimə qoyanda kimi itirdin? Fikirləşsən. Bu bir dənə qeybəti bir dəqiqə danışacaqsan, durub çıxıb gedəcəksa, bu qutardı. Hə? Amma kimi itirdin? İmam Hüseyin ona görə deyir, lahi, səni tapan nəyi itirib? Səni itirən nəyi tapıb? Dünyada 5-10 il yalandan rahatçılıq tapıb, pul tapıb, imkan tapıb, vəzifə tapıb. Bu bir şey deyil ki. Bu böyük bir şey deyil ki. Gərək bu qorxu insan içində olsun. Bu olsa, inan ki, günahı tərk eləmək çox rahatdır. Çox rahatdır insan günahı tərk eləsin. Nə vaxt? O vaxt ki, fikirləşə ki, bunu eləsəm Allahı itirərəm. Gör, bu hal səndə olsa, gör, nə qədər sənin üçün rahat olar günahı tərk eləmək. Bir Məsihi İsfahanda bir bahalı bir qızılı var imiş, qədimdən qalma bir şey imiş. Gəri İsfahan bazarında itirir onu. Gəri valinin yanına, deyir, elan elə bu tapılsa, kim tapıb gətirsə, onu çoxlu bəxşiş verəcəm. Çünki bu çox qiymətlidir, mənə lazımdır. Elan eləyirlər, üstündən bir neçə gün keçir, görürlər, bir nəfər tapıb bazardan onu götürüb gətirib. Buna deyirlər ki, sən nə qədər aylıq, məsəl üçün, qazanırsan? Məsələn, bir miqdar deyir, görürlər, bu çox kasıb yaşayır da, yəni çox az qazanır. Deyir, bəs yaxşı, nəcə bunu gətirdim, bax, qaytardım. Bunu nəcə belədim? Bu, heç müsəlman da deyir, bu məsihidir, bu xristiyandır. Xristiyan malı nəcə gətirib qaytarırsan? Elə bunu satsaydın, elə ömrünün axına qədər bəs idi, dolanardım rahat. Deyir, yox, mən bunu ki tapdım, fikirləşdim, bu mənimdir. Bu malın yiyəsi var. Məsihi də olsa yiyəsi var. Mən fikirləşdim ki, o düşüncəyə bax, mən fikirləşdim ki, deyir, qiyamət günündə Həzrəti İsa bizim Peyğəmbərin qabağını kəsəcək. Deyəcək, sənin ümmətindən biri, mənim ümmətimdən birinin malını oğurlayıb. Peyğəmbər narahat olar. Peyğəmbər İsa Peyğəmbərin yanında xəcalət çəkər. Mən onun ümməti yamaq. Bu pulun deyir, nə qiyməti var ki, mən Peyğəmbəri narahat edeyim? Nə böyük bir şeydir ki, buna görə Peyğəmbər baş aşağı qala mənə görə orada. Gətirdim ona görə, verdim ki, aparsın, istəmirəm. Biz mükafat istəmirəm, deyirsən. Deyirsən, qorxu. İnsanın bir ömür dünyası rahat ola bilər. Bir ömür rahat yaşaya bilər. Amma fikirləşi yox, bu bir ömür yaşayış. Bir dəfə Peyğəmbərin başına aşağı salmaqdan keçirsə, istəmirəm onu. Bax, sənə bir dəfə şeytan təklif edib, bir iş gör. Qiyamətdə bir dəfə Peyğəmbər ona narahat olacaq. Bir ömür mən vəd verirəm, sən rahat yaşayasan. Elə bil o da. Deyəsən, istəmirəm, lazımdır mən o rahatçı. Çünki insan təlaşına görə, insan səyinə görə qiymət verirlər. Nə qədər çalışırsan Allaha tərəf getmək, bax, o çalışmağın qədər sən varsan. Sənin varlığın, mənim varlığım bizim təlaş səyimizə görədir. İki şey, iki əməl. Bütün hədislərimizə görə, Quranın məntiqinə görə iki şey istəyiblər bizdən. Deyirlər, iman və əql, ağıl. Bu iki dənə şey insanı paçılayır, təmizləyir. Birindən istifadə eləsən, təmizlənə bilməyəcəksən.
Kör-körana iman da yaxşıdır, imansız əqil, ağıl da yaxşıdır. Buranın ikisi gələ bir yerdə olsun. Mən sonra dəvanəqinin yanına birini gətirdilər. Dedilər, bu çox qeyradi işlər bacarır. Dedi, neynir? Dedi, bu o qədər hazırlıq görüb özündə, hazırlaşıb illərlə. Belə bir istedadı var bunun, belə bir şey bacarır ki, hardan bir nişanə qoysan, iğnə ilə, balaca bir iğnə, elə atır düz o sən istədiyin nişanə ki qoymuşsan, xət ki qoymuşsan, düz oradan vurur. Belə şey bacarır. Qeyradı bir şeydir də, iğnəni hardan desən, oradan vursun. Gətirdilər, yoxladı, atdı onun qabağında, gördü, hə, doğrudan da bu dedikləri kimidir. Dedi, buna 100 dinar verin, hədiyə eləyin buna. Verdilər 100 dinarı, sonra əmr elədi ki, 100 dənə də şallaq vurun. Dedi, bu da hədiyə verməyin nədir, dadı da şallaq vurmaq var. Dedi, yox, hədiyəmi verirəm ona görə ki, bu cür qeyradı iş bacarır. Şallağı vurdururam ona görə ki, ömrünü boş-boşuna xərc eləyib. Ömrün puç eləyib, bir dənə bundan ötürü 20 il xəşdəyib, məsəl üçün 30 ili keçib, bir dənə bundan ötürü iğnəni atsın, geçsin, dəysin ora. Nə? Yəni, nə olsun? Yəni, insaniyyətinlə nə əlaqəsi var bu işin? İnsanın insaniyyəti ilə gələ gördüyü işlərin əlaqəsi olsun. Allaha sən nə qədər çatdırdı bu iş? Onda bax gör, o çatdırıbsa sənin varlığın bəllidir nə qədədir. Biz o 30 ilin xəşdiyi bir dənə bir şey üçün ki, heç nə, puç bir şey, boş bir şey. Bu işlərlə ölçülür. Burada da fərq yoxdur, Allah fərq qoymur. İstəyir qadın olsun, istəyir kişi olsun. Allah bir hər kəs imanla və ağılla yaşasa, biz onu pak həyat verəcəyik. O, təmiz həyatı yaşayacaq. Allah Quranda buyurur, sizin üçün insaniyyətdə misal çəkirəm. İnsaniyyətin misalı. Kimi ilahi? Xanım Asiyanı. Bir dənə xanım Fironun evində gör, hansı məqama gedib çatır ki, Allah onu bizim üçün insaniyyət misalı eləyib. Deyir, yəni, insan olmaq istəyirsən, bax bu xanıma. Gəl mənə tərəf. Olursa, fasiləyə baxırsan, bir evdə bir xanımla bir kişi yaşayır. Biri Firon, tənəzzülün ən aşağı həddində. O qədər suqut eləyib, oradan o tərəfə suqut eləmək yeri yoxdur. Suqutun ən pik nöqtəsinə gəlib çatıb Firon. Çünki daha Allahlıq iddiası edir. Ənə Rabbukumun əla, mənəm Allah deyir. Ən ucu Allah mənəm, da bu ən pik nöqtəsidir. Bir xanım da o insanı Allahlıq iddiası eləyənin də xanımı gedib bir yerə çatıb ki, Allaha deyir, mənə öz yanında yer ver. Mən belə o. Əgər mən gedə bilsəm hələ cənnəti, ya mənim kimilərin getdiyi cənnəti yox. Mən sənin yanından yer istəyirəm. Bu da bunun xanımı. Bir evdə bir yemək yiyirlər, bir su içirlər, bir havanı udurlar, bir mühitdə yaşayırlar. Biri harda, biri harda. Görürsən, demə, mühit alınmadı, mühit qoymadı, dostum qoymadı, evdə nə bilim, xanımım narahat idi, xanım deyir, kişi narahat idi, imanımı əlindən çıxartdı, bunlar hamısı bəhanədir. Allah bunu bizə misal çəkir, deyir, bax, bunlar hamısını bunların keçə bilər insan. İnsan iradə eləsə, insanın, bir xanımın həyat yoldaşı narahatdır, iradə eləsə, ondan da cənnətə gedərlər. Xanım Asiyanı niyə misal çəkir biz bizə? İstəyir bizə başa salsın, göstərsin, praktik göstərsin bizə ki, bax, bu iş mümkündür. Böyük-böyük əxlaq ustadları, alimləri bizə bir əməli tövsiyə ediblər. Yavaş-yavaş yekunlaşdırıram, tamamlayıram. Deyiblər, gündəli öz qəm-qüssələrinizi yazın dəftərə. Bir dəftər tutun. Hər gün nəyə qəm-qüssələnmisən, nəyin dərdin çəkmisən, nəyə narahat olmuşsan, o narahatçılıqları yaz vərəqə. Amma özü aldatmadı, səmimi.
hər gün axşam yatmamışdan qabaq otur bir 10 dəqiqə, 15 dəqiqə. Bu gün səhər açılandan axşama qədər nə olub və olan hadisələrə necə reaksiya vermisən, nəyə narahat olmusan, nəyə sevinmisən. Bax, onları yaz. Onda üzə çıxacaq bizim həqiqətimiz. Bax, mən nəyə narahat oluram? Bugün bütün günü nəyin dərdini çəkmişəm? Bax, onda üzə çıxacaq. İnsan öz qəm-qüssələrini yazsa bir yerə, özünü tanıyar. Bilər ki, yəni imanın qoyar elə bir tərəziyə çəkər. Mənim imanım nə qədərdir? Hədisdə var, əleyhissalam buyurur, təəccüb eləmə o insana ki, dünyada bir şeyi itirəndə axtarır, amma özünü itirəndə axtarmır. Pulu itsə, axtarır, elan verir, oradan soruşur, bundan soruşur. Narahatdır, evə gəlir, qanı qaralıb, evdəkilərin üstünə qışqırır. Nə olub, məsələn, 5-10 manat pulu itib. Əleyhissalam deyir, buna ki, narahat olursan, ha? Təəccüb eləmə, özünü itirəndə niyə narahat olursan? Bu aləmdə sən özünü itirmisən. Özünü də axtar. Yolu nədir? Bax, yolu deyirlər, bir yolu budur. İstəyirsən, özünü tapasan, bir yolu budur ki, öz qəm-qüssələrini yaz. Bax, gör, səhər sübh namazın, məsəl üçün, halsız qılmısan. Yaz ora, qəmlənmisən ya yox. Buna qəm çəkmisən. Üzülü quldu, ne belə də olmalıdır, üzülü çörüb getdi. Qəmlənməliydi, ne buna? Ən azı deyəsən gərək, bu nə namaz idi mən qıldım? Bu namaz Əl-Əl-Əs-Salamın namazına nə qədər oxşuyur? O qəmlərini yaz, ibadətində, itaətində, dünya sənə üz gətirəndə, günah sənə üz gətirəndə, günahı tərk eləyəndə həsrətin çəkə-çəkə tərk eləmsən, yoxsa elə nifrət edirdin günaha. Bunların hamısını yaz. Yaz ki, insanın o zəif nöqtələri, nəyə məhəbbəti var, nəyə qəmi var, nəyə çox istəyir, onlar üzə çıxacaq. Onlar üzə çıxandan sonra insan özünü müalicə edə bilər. İnsan özünü təmizləyə bilər. İnsan ümumiyyətlə özünü tanıya bilər ki, bax, mən kiməm. Mən gün ərzində 100 rükətdə, nə bilim, 1000 rükətdə namaz qılsam, mənim o qəm-qüssələrimlə bəlli olacaq mənim həqiqətim kimdir. Bax, o həqiqətimi görəndən sonra onu düzəldib ancaq Allaha tərəf gedə bilərsən, o pak həyatı yaşaya bilərsən. O qorxu ki var Allahı itirmək qorxusu, onda yaranır insan içində. İnsan onları düzəldə-düzəldə, insanın içində Allahı itirmək qorxusu yaranır. Və o his, o düşüncə, o təfəkkür səbəb olur ki, Allah buyurur, belə olsa insan, mən də onu sevərəm. O məni sevər, mən də onu sevərəm. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. İlahi pərvərdigara, sənə and veririk izzəti əzəmət və xatir. Sənə and veririk əhl-i beytin hörmətinə, İmam Zaman əleyhissalamın zuhurun təcil elə. İlahi gözlərimizi İmam Zaman ağaya baxmaqla nurani elə. İlahi qəlblərimizi İmam Zaman ağanın mərifət və məhəbbəti ilə nurani elə. İlahi İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. İlahi iltiması dua istəyənlərin hacətlərin rəva elə. İlahi burada eləşən qardaşlarımın nə qədər hacət və istəkləri var, Allahlığın hörmətinə rəva elə. İlahi Hüseyniyyədə əyləşən ana və bacılarımızın nə qədər hacət və istəkləri var, Allahlığın hörmətinə rəva elə. İlahi xəstələrimizə şəfa kəramət elə. İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi evi olmayanlara ev nəsib elə. İlahi borcu olanların borcların qaytarmaqda onlara yardımcı ol. İlahi ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi bizləri elm və əməl əhlindən qərar ver. İlahi bizləri dünya və axirət, Quran və əhl-i beytündən ayrı salma. İlahi axir aqibətimizi xeyirli qərar ver. İlahi pərvərdigara qəbrimizin əvvəl gecəsi nuri vilayəti əmir əl-mümininlən ayrı salma. İlahi bu məscidin nə qədər müşkülləri var xanım Zəhra hörmətinə rəva elə. Bu məscidi qiyamət gününə qədər naəhlə nəsib eləmə. İlahi haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi günahlarımızın üstündən qələmi əff etək. İlahi pərvərdigara bizləri həqiqi sənə
ibadət eləyənlərdən, həqiqi hidayət elədiyim bəndələrdən qərar ver. İlahi Pərvərdigara, sıxıntıda olan möminlərimizə, İmam Musa-i Kazım hörmətinə, işlərinə fərəc inayət elə. İlahi özlərinə və ailələrinə səbr əta elə. İlahi yadımızdan çıxan duaları barəmizdə qəbul elə. İlahi bu cümə gününü bizlərə mübarək qərar ver. İlahi Pərvərdigara, İmam Zaman əleyhissalamın zuhurun təcil elə. Muhammed Ali Muhammedə salavat zikr elə.